Dil öyrənilirmi? Yoxsa mələmsənilir? Bu gün naryə bu sala cav verəcəm dostlar. Cavabım budur hər ikisindən. Amma baxaq görək, nə vaxt öyrənilir, nə vaxt mələmsəndir. Buna qədər olan videolarımızda və çoxsaylı sizlərlə görüşümüzdə artıq aydındır ki, ingilis dili və ya hər hansı bir dil iki istiqamətdə bölünür beləndə. Birincisi gündəlik məişətdə istifadə etdiyimiz dil üslubu və tərzi və akademik məqsədlər üçün öyrəndiyimiz tərz. Və bunu da demişdik ki, akademik məqsədlər üçün öyrənmək istəyirsinizsə, burada yaxşı olar ki, sizə bir müəllim bələdçilik eləsin. Hə, məcbur deyil, ancaq müəllim olarsa daha yaxşı olar, xüsusilə starter, yəni aşağı birinci səviyyədən başlayanlar üçün. Çünki bu kitablar və bu üslub akademik dediyimiz düsturlar üzərində qurulub. Hər kitabda bir neçə mövzu olacaq, hər kitabda müəyyən qrammatik mövzular olacaq, keçəcəksiz, sözləri əzbərləyəcəksiz. Orada işlənən dinləmə və oxuma materialları ə, tamamilə formal dildə səsləndiriləcək. Yəni Bunu demək istəyirəm ki, bunu öyrənərək bu tərəfdəki e, necə deyirlər, olan proqramları məsələn kinonu, musiqini başa düşməyə çalışmayın, çünki mümkün olmayacaq. Hə bu üslub sizi akademik, sizi dolayısı ilə hazırlayacaq gələcəkdə beynəlxalq imtahnlara. IELTS, TOEFL, SAT və bu şəkildə olan digər imtahnlar. Ona görə də biz deyirik ki, bax bu öyrədilir. Yəni bu Kurs daxilində part arxasında həftədə 3 dəfə 1 saat yarım olmaq və plus evdə indi nə işləyəcəksiniz, işləyəcəksiniz. Bu şəkildə öyrədilir. Hər 2-3 aydan bir-bir səviyyə keçəcəksiniz və bu şəkildə gedəcəksiniz və nəhayət 1 ilin tamamında da ehtimal ki, o arzuladığınız beynəlxalq imtahan, yəni IELTS məsələn, məşqlərdən bizdə nəticəsini alacaqsınız. Və salam. Yəni öyrədildi sizə, gördünüzmü? Siz də öyrəndiniz. Amma bu tərəfdə olan, məişətdə istifadə olunan o deyil ki, deyək ki, bu cəmi 5-10 faizə hətdir. Qalan 90% burdadır. Kinolar, dildəki çıxan danışmaq, hər şey, hər şey, yəni yerdə qalan hər şey burdadır. Bu öyrədilmir. Bu mənimsənilir. Dr. Steven Krashen öz kitabında, yəni böyük lingvist alim deyir ki, ingiliscə belə bölür ki, bunu learning və acquisition. Yəni acquisition mənimsəmək deməkdir, dostlar. Yaxı mənimsəmə necə olur? Nəyə görə biz bunu bax bu üsulla öyrənə bilmirik? Çünki mənimsəmə o qədər geniş bir anlayışdır ki, bunu həftədə 3 dəfə 1 saatla part arxasında sinifdə həll edə bilmərik. Bura o qədər geniş necə deyim, söz bazası, cümlələr, dinləmə, hər şey bura daxildir ki, bunu biz artıq time limiti qoyub bilincə qədər öyrənə bilmərik. Ha o zaman bəs nə görənik? Burda olan üslub həyat tərzinizə çevrilməlidir. Yalnızdadır mən həmişə şey deyirəm ki, mənimsəmə prosesi bir neçə mərhələdən keçəcək. Bundan əvvəlki videomda da səhifsində izah etmişdim ki, ingilis dillə düşünmək nədir? Məsələn, bu üslubla öyrənəndə siz ingiliscə düşünə bilməyəcəksiz. Hər bir zaman tərcümə etmək, e hesitation deyirlər, tərəddüdlə danışmaq məcburiyyətində qalacaqsınız. Burada isə mənimsəmədə xeyr. Burada siz Dinləməyə üzr istirəm. İngiliscə düşünməni öyrənə biləcəksiniz. Amma bu sizdən kifayət qədər zaman olacaq. Və bu yalnızca həftədə 3 dəfə 1 saat yox, həftədə 7 dəfə ən azından gündəlik 2-3 saat intensiv aktiv dinləmə, doğru materiallarla təbii ki, və ən azından bir neçə il gözləməyi sizdən tələb eləyəcək. Ona görə də dostlar, mənimsəmə deyəndə bax bu nəzarət tutur. Öyrənmək isə budur. Biz bunu qarşılaşdıra bilmərik. Daha doğrusu qarışdıra bilmərik. Bir insan bu günləri əgər kursa inglisin və kinoları baxıb baxı başa düşüb ondan zövq almaq üçün gedirsə, daha doğrusu onu öyrənmək üçün gedirsə, bilsin ki, bunu siz orada verə biləcəklər. Bu sənin özünün zamanla, səbrlə eləyəcəyin bir işdir. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun.